Salam əleykum əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bir neçə sual var idi ki, bizdən soruşulurdu və daha doğrusu bu medialar tərəfindən ünvanlanan şübhələr idi ki, özümüzə borc bildik ki, onlara cavab verək. Necə ki, biz bundan öncəki podkastlərimizdə də bu İran-ABŞ qarşıdurması, müzakirələr və onların təfərrüatı haqqında danışmışdıq və orada da yaranan suallar var idi. Onları da araşdırıb inşallah cavab vermək istəyirik. İlk öncə Azərbaycan mediasında da dəfələrlə bu şübhə ünvanlanıb. Türkiyə medialarında da bəzən bundan istifadə edirlər. İran İslam Respublikasının siyasətlərini sual altına aparmaq üçün. Deyirlər ki, İran Türkiyəyə xəyanət etdi. İran İslam Respublikası dediklərinə görə Türkiyəyə yalvardı, Doktor Əraksinin Türkiyəyə getməyinə stat gətirirlər və deyirlər ki, İran Türkiyəyə yalvardı ki, Trumpla və Amerika ilə danışın ki, bizə qarşı müharibə açmasınlar və bu müharibənin qarşısını alın. Türkiyə də ABŞ-la danışdı, Trumpla Ərdoğan birbaşa söhbət etdi və Trumpı danışıqlara razı salandan sonra İran Türkiyəyə xəyanət edib, danışıqların Türkiyədə deyil, Omanda baş verməsini istədi. Və bunu bir şübhə kimi ünvanlayırlar və deyirlər ki, İran burada Türkiyəyə xəyanət etdi və Türkiyə İranı tanımalı idi. İranın Türkiyə olan və türklərlə olan düşmənliyi hətta ünvanlayırlar. Buna cavab vermək üçün ilk öncə qayıtmalıyıq İran-ABŞ qarşıdurmasına. ABŞ müharibə etmək istəyirdi, yoxsa görüntü yaradırdı? Bunu öncə bilmək lazımdır. İlk olaraq Trump'ın siyasətinin haqqında və onun işlərinin və icrasının necə olduğu haqqında dəfələrlə podkastlərimizdə danışmışıq. Detallara daxil olmaq imkanı yoxdur hal-hazırda. Sadəcə bunu deyək ki, bir müharibə görüntüsü yaratdılar və İranı həqiqətən inandırmaq istədilər ki, bu dəfə müharibə realdır və ABŞ hücum edəcək. Səfirlikləri boşaltdılar, o regiondakı hərbi bazalara silah daşıdılar, insanların yerini dəyişdilər, o komandirləri başqa yerlərə apardılar, silah sursatların yerlərini dəyişdilər, bölgədə dəniz donanmaları gətirdilər və tam bir müharibə görüntüsü yaratdılar ki, İran artıq inansın ki, bu dəfə ABŞ həqiqətən hücuma hazırlaşır və qorxub geriyə çəkilsin. Yəni, danışıqlar israr etsin İran tərəf və ABŞ-ın böyük istəkləri ki var, o istəklər uğrunda böyük imtiyazlar versin İran. Amma nə baş verdi? İran zərrə qədər geri çəkilmədi. Bunu artıq bütün dünya şahid oldu ki, İran silahlı qüvvələri, İranın diplomatları, dövləti və tamamilə İranın strukturu və quruluşundakı əsas rol daşıyan insanlar, başda ali məqamlı rəhbər olmaqla, hamısı müharibəyə tam və hazır vəziyyətdə, soyuqqanlı və vur müharibəni başladaq sözü ilə bu məsələyə yanaşdılar. Və buradaydı ki, ABŞ-ın hesablamalarında böyük bir səhv yol verdi. Yəni, bütün ekspertlər Trumpa inandırmışdılar ki, əgər İranı qorxutsaq, İran qorxub geriyə çəkiləcək və imtiyaz verəcək. Amma bunlar elə bir səhnə ilə üzləşdilər ki, İran tam müharibəyə hazır, soyuqqanlı şəkildə başlamağı istəyir. Və tam bilirik, onu dəfələrlə danışmışıq və təbii ki, başqa yerlərdən də siz, əziz izləyicilər, bu məlumatı bilirsiniz ki, ali məqamlı rəhbər başda olmaqla İranın bütün rəsmiləri bu müharibəni ölüm-dirim müharibəsi və ya regional bir müharibə kimi adlandırdılar. Trump administrasiyası durdu və fikirləşdi ki, bu vəziyyətdən çıxmaq lazımdır. Niyə? Çünki elə bir görüntü yaradıblar ki, artıq geri çəkilmək onlar üçün siyasi arenada dünya gözündə biabırçılıq olacaq və bütün dünya onların biabır olub, məğlub olub geri çəkilməklərinə şahid olacaq. Ona görə də bu cür, yəni heç bir nailiyyət əldə etmədən, heç bir müvəffəqiyyət olmadan geri çəkilməyi imkansız gördülər. Və hücumun baş verməsini də artıq onlar imkansız gördülər. Və onu da qeyd edim ki, yəni əgər ABŞ bir hücum etmək istəsəydi İrana qarşı, orada mühüm rol daşıyan insanlar var pərdə arxasında və ya
görünüşdə də hətta onlar qol çəkməlidirlər və razılıqlarını bildirməlidirlər bu müharibənin baş verməsinə. Onların heç biri bu müharibənin məsuliyyətini qəbul etmədilər və məhz Trumpı əgər hücum etsən özün məsulsan deyə təhdid etdilər. Artıq burada Trump öz ətrafındakılarına bir tapşırıq verdi ki, bu vəziyyət üçün bir xilas yolu axtarın. Və Witkoff bildiyimiz kimi ABŞ prezidentinin xüsusi nümayəndəsi region ölkələrinin başçıları ilə, o cümlədən Türkiyə, Ərəbistan, Birləşmiş Ərəb Əmirlikləri, Qətər və sair ölkələrlə əlaqəyə çıxdı. O qeyd etdiyimiz kimi yaxşı polis, pis polis roluna keçdi dərhal və başladı o regiondakı ölkələrin başçılarını qorxutmağa. Baxın, Trump hücuma hazırlaşır. İranı vuracaq və bildiyiniz kimi İran da müharibəni regional görür. Regional müharibədə də nə baş verəcək? Sizlər ən birinci ziyan görənlərdən olacaqsınız. Yəni nə? Yəni İran əgər müharibəni regional eləsə, o deməkdir ki, sizin infrastrukturlarınızı vuracaq, neft anbarlarınızı, neft quyularınızı, boruları vuracaq, orada yəni sizin ölkələrdə yerləşən ABŞ bazalarını vuracaq, o cümlədən İncirlikdəki ABŞ silah anbarlarını vuracaq və orada bildiyiniz kimi Türkiyədən heç nə qalmayacaq. Çünki orada 50-dən çox nüvə silahı yerləşdirilib. Və nə etmək lazımdır? Witkoff burada bir həll yolu qoyur onlara. Onları kifayət qədər qorxudandan sonra deyir ki, Trumpla əlaqəyə keçsin və ondan danışıqlara gəlmək israr edin. Əslində elə bir şey yoxdur. Yəni Trumpın özü bu insanı göndərib ki, müzakirə üçün bir hal və ab-hava yaratsınlar. Onlar da zəng edirlər, Erdoğan olsun, Bin Salman olsun və ya digər bölgədəki ölkələrin başçıları Trumpa zəng edirlər. Bin Salmana deyir ki, sənin xətrini çox istəyir və sənin hörmətin çoxdur Trumpın yanında. Erdoğana başqa bir yollarla deyir ki, əlaqə saxlasın və Trumpı razı salın ki, danışıqlara gəlsin İranla. Və onlar da zəng edirlər ki, Trumpa biz elə düşünürük ki, həll olacaq bu məsələ danışıqlarla, İranla siz orta məxrəcə gələ bilərsiniz. Müxtəlif gördüyünüz kimi seçimlər verirlər, Türkiyə, Misirlə oturub İrana təkliflər sürürlər və s. Trump da minnətlə qəbul edir ki, bəli, mən artıq hücum etmərəm, İranla sizə xatir danışıqlara hazıram. Yəni bir tamaşadır ki, ABŞ qurub özünü bu vəziyyətdən xilas etmək üçün hansı vəziyyət qeyd etdiyimiz kimi bütün hərbi fəaliyyətlərini İran üzərində qurub və hücum atmosferi yaradıb indi hücum edə bilmir və geri çəkilmək üçün bəhanə axtarır. Bu bir tamaşadır ki, qururlar və İranı dəvət edirlər ki, danışıqlara. Sonra bu tamaşanın da məkanı har olacaqdı? İstanbul. Yəni İstanbulda danışıqlar baş verəcəkdi. Amma İran bunu rədd edir. Niyə? Çünki İran artıq çox gözəl anlayır ki, bu bir tamaşadır, bu bir teatr səhnəsidir ki, ABŞ tərəfindən qurulub və bu tamaşanın və bu teatrın bir artisti olmayacaq. Türkiyə əgər İstəyirsə ABŞ-ın artisti ola bilər. Ərəbistan əgər istəyirsə onlar üçün aktyorluq edə bilər. Amma İran heç vaxt və heç vaxt ABŞ-ın bir aktyoru olmayacaq. Ona görə İstanbul tamaşasını tamamilə rədd edir. Baxın, əgər İran qəbul etsəydi, buradakı məsələlərdən biri buydu ki, tarix yazacaqdı türkəlilər özləri üçün ki, Trump sizi məhv edəcəkdi, Trump sizi hücumla hədələyirdi və siz məhv olacaqdınız, biz gəldik və sizi xilas etdik. Bir uzun illər boyu minnət qoyacaqdılar Türkiyəlilər İranlılara ki, biz sizi xilas etdik və İranı da orada təhqir edəcəkdilər, ABŞ-ı vəziyyətdən çıxardıb İranı sındıracaqdılar. Və İran da heç vaxt bunu qəbul etmədi və dedi ki, əgər danışıqlar olacaqsa, mənim dediyim şəraitdə, əgər danışıqlar olacaqsa, mənim dediyim məkanda və mən dediyim zamanda baş verəcək. Görürük ki, Trump ərəblərə deyir ki və Türkiyə deyir ki, görürsünüz İran yenə də danışıqlar rədd etdi, yenə də amma əgərlər çıxartdı və küsür ortada o gördüyümüz kimi Axiosdakı xəbərlər ki, yayılırdı ki, bəli, müzakirələr də yanıldı, müzakirələr artıq İranın artıq istəmələrinə görə və yersiz tələblərinə görə sıradan çıxdı, amma dərhal yarım saat, bir saat sonra yenidən onlar qəbul edirlər ki, danışıqlara qayıdacaqlar. Hansı danışıqlara? İranın istədiyi danışıqlara, İranın istədiyi məkanda və İranın istədiyi mövzuda
onlar hazırlaşırlar ki, danışıqları aparsınlar qabağa. Türkiyə niyə İran üçün mənfi idi və İstanbuldakı olan danışıqları İran qəbul etmədi? Baxın, danışıqlar tərəfsiz bir yerdə olmalıdır. Türkiyə heç zaman və heç bir vaxt tərəfsiz olmayıb. Erdoğan özü dəfələrlə etiraf edib ki, Türkiyə həmişə ABŞ-ın mənafeyi uğrunda addım atıb. Yəni Amerika ilə Türkiyənin hədəflərini həmişə eyni bilib və hər hansı bir regional müharibəyə daxil olsa, istər Suriyada, İraqda, Liviyada, hamısında Amerikanın qanadı altında müdaxilə edib və savaşa girib. Üstəlik də ki, Türkiyə NATO ölkəsidir. Bu heç bir şəkildə tərəfsiz deyil. Ona görə də İran heç vaxt gedib Amerikaya bağlı, Amerikaya meyilli bir dövlətdə danışıqları aparmaz. Ona görə Omanı qəbul etdi. Amma Oman müzakirə məsələsi. Niyə məhz Oman İran seçimi oldu? Dediyim kimi, Oman həm tərəfsiz bir ölkə idi və dəfələrlə də öz podkastlərimizdə bunu qeyd etmişdik ki, İran və ABŞ arasında danışıqlar gedirdi. 5 raund getmişdi, 6-cı raund başlayacaqdı ki, qəfil hücumla İranı üzləşdirdilər. Və o danışıqlar da nəyin üzərində gedirdi? Məhz İranın uran zənginləşdirməsinin faizi uğrunda olan bir danışıqlar idi. Və İran deyir ki, yeni bir söhbət yoxdur və əgər danışıqlar istəyirsinizsə, qaldığımız yerdən davam edə bilərik. Burada bir növ Ayətullah Xameneyinin tədbirini görürük. Burada ali məqamlı rəhbər bir növ Trumpı təhqir edir və sındırır. Yəni Trump bu 7-8 ay, 12 günlük müharibədən bu günə kimi keçən bir vaxtda 100 dəfə bəlkə müxtəlif yerlərdə, müxtəlif bəhanələrlə qeyd edib ki, İranın nüvə sənayesini və nüvə obyektlərini tam şəkildə sıradan çıxardı. Ayətullah Xameneyi burada bir daha onu təhqir edir və deyir ki, gəlməlisən Omana və mənim nüvə zənginləşdirməm haqqında danışmalısan, hansı ki 100 dəfə onu məhv etdiyini sən qeyd etmirsən. Yəni məhv olan bir şey haqqında sən müzakirə etməlisən. Bu birinci sual idi. İkinci sual ki burada qeyd olunurdu. Cənab Əraksi İran İslam Respublikasının Xarici İşlər Nazirinin son günlərdəki müxtəlif səfərlərini yalvarmaq kimi qələmə alırlar. Türkiyə getməyi olsun, Qətərdəki onun hüzuru olsun və ya digər səfərlərini yalvarmaq xarakteri ki, yəni bölgədəki ölkələrə səfər edib və onlardan yalvarır ki, Trumpa hücum etməməkləri üçün vasitəçilik etsinlər. Bu çox nahaq bir sözdür ki, deyirlər. Niyə? Birincisi, baxın əzizləyicilər, Doktor Əraksi İran Xarici İşlər Naziridir. Yəni bu insan diplomatdır. Və bir diplomatın vəzifəsidir ki, əgər ölkə müharibə vəziyyətindədirsə, regiondakı ölkələrlə əlaqə qursun. Niyə? İndi onu sizə izah edəcəm. Baxın, İran açıq-aşkar deyir ki, bu savaş regional olacaq. Yəni bütün bölgəni alova bürüyəcək bir müharibə olacaq. Və o gedir, bir-bir bu ölkələr deyir ki, baxın sizdə ABŞ bazaları var və sizin ölkədən və sizin torpaqdan, sizin havadan bizə qarşı hücum olacaq. Yəni o bir söz var ki, demədin, belə bir şeydir. Yəni tam şəkildə deyir ki, öncədən biz sizə xəbərdarlıq edirik və ən düzgünü də budur ki, öncədən xəbərdarlıq edir bölgədəki ölkələr ki, ya ABŞ-ın bazalarını öz ölkənizdən xaric edin və təbii ki, sizin belə bir gücünüz yoxdur. Ona görə indidən biz deyirik ki, öz tədbirlərinizi biləsiniz. Biz sizin torpaqlarda olan ABŞ bazalarına şiddətli şəkildə hücum edəcək. Onlardan da biri elə Türkiyə səfəridir. Orada rəsmi şəkildə məktubu təqdim edir Ərdoğana, cənab Əraksi və orada hətta qeyri-rəsmi bir söz də istifadə edir. Deyir ki, bunu mən deməməliyəm, amma artıq tapşırıq var. Yəni əmr verilib ən yüksək səviyyədən bütün silahlı qüvvələrə və bizim raketlərimiz hal-hazırda da o tapşırığa əsasən qıfıllanıblar və koordinatları hazır vəziyyətdədir. Hər hansı bir ölkənin torpağından bizim əleyhimizə hücum baş verərsə, o ölkənin paytaxtı, hətta prezident sarayı belə bizim hədəfimiz ola bilər. Baxın, bu bir diplomatın vəzifəsidir ki, əgər ölkəsi müharibə şəraitində üzləşibsə, o artıq gedib xüsusi tədbirlərini etməlidir. Növbəti bir sual ki, ünvanlanır, bizə deyirlər və bizi ittiham edirlər, deyirlər ki, siz
ABŞ-ın hərbi gücünü zəif bilirsiniz və ya siz İranı ABŞ-dan daha güclü bilirsiniz. Baxın, bu məsələ göründüyü kimi deyil. Biz ABŞ-ı zəif elan etmirik və biz bilirik ki, onlar dünyanın ən güclü hərbi gücünə malikdirlər və onların büdcəsinə siz baxsınız, 2025-ci ildə 880 milyard dollardan çox onların hərbi büdcəsi olub. İranın hərbi büdcəsi isə 8 milyard dollar etmir. Və üstəlik onların bütün hərbi infrastrukturları qurulub və sadəcə bu nəhəng büdcə onların hərbi texnikalarına, hərbi sənayesini inkişaf etmək üçün və böyütmək üçün, daha müasir etmək üçün istifadə olunur. İran isə 30 ildir bir hərbi struktur qurub özü üçün və 8 milyard dollar olmayan bir büdcə ilə bütün sahələrdə pul xərcləməlidir. Biz bilirik ki, heç müqayisə olunası deyil. Biz hətta İranın super güc olduğunu belə iddia etmirik. Sadəcə deyirik ki, döyüş qaydaları var. Yəni baxın, İran 30 ildir özünü hazırlayır ki, bir gün ABŞ bizə hücum edəcək. Və onun üçün müxtəlif senaryolar, o cümlədən bu senaryo ki, regional bir müharibə etsinlər və cəhənnəm müharibəsi yaratsınlar üzərində 30 ildir ki, çalışırlar. Və orada müxtəlif yollar var və müxtəlif rollar var ki, onlar üçün İranlar hazırlaşırlar və dediyimiz kimi ABŞ-ın bütün hərbi gücü göz önündədir. Niyə? Çünki ABŞ hərbi doktrinası həmişə PR və reklam üzərində qurulub. Həmişə öz texnikalarını medialara çıxarıblar, önə çıxarıblar və onun haqqında danışıblar ki, dünyanın gözünü qorxutsunlar bir növ. Amma İranda nələr var? İranın hansı gücə malik olduğu haqqında ABŞ-ın yetərincə məlumatı yoxdur və İranın hərbi gücü haqqında suallar Vaşinqtonda, xüsusən də Pentaqonda çoxdur. Və ona görə də deyirik ki, əgər müharibə başlasa, ABŞ ali dərəcəli komandirləri gəlib ABŞ prezidentə deyirlər ki, biz başlamağı bilirik. Bəli, 50 dənə, 100 dənə nöqtə var ki, onları vurmaqla biz başlayacağıq, amma müharibə hara gedib çatacaq və hansı cavabları görəcəyik ki, artıq bizim yetərincə məlumatımız yoxdur və bilmirik ki, bizi İran tərəfindən nələr gözləyir. Və ona görədir ki, biz belə deyək ki, yəni ABŞ bilmir nə qədər itki verəcək, nə qədər onun üçün ziyanı olacaq bu savaş və o savaşın ziyanları üçün, itkiləri üçün ABŞ-ın hazırlığı varmı, yoxmu? Bunlar hamısı qaranlıq suallardır ki, Vaşinqtonda heç vaxt hələ bu günə qədər cavabı tapılmıyor. Üstəlik siz baxın, biz bir misal deyim sizə, İranda bildiyiniz kimi ixtişaşlar baş vermişdi və keçmiş İranda qovulmuş şahın oğlu Rıza Pəhləvi ölkədə inqilab etmə iddiasını sürürdü. Və bunu da deyim ki, çox gözəl bir məqamdır ki, İran İslam inqilabının 47-ci ili sona çatdı və 48-ci ilinə daxil olur bu günlərdə. İmam Xümeyni Fransada məcburi sürgündə idi və Fransada bir qərar almışdı. Artıq bilirdi ki, İranda ictimai dayağın və xalqın vəziyyətindən agah idi. Qərar aldı ki və elan etdi ki, mən İrana qayıdıram. İrana gəlib inqilab etmək hədəfi ilə. Və Fransada o zamanlar həqiqətən demokratik bir ölkə idi və siyasi qaçqınlar üçün və siyasi sürgünlər üçün həqiqətən də Fransa münasib bir yer idi. İmam Xümeyni də oradaydı. Fransa dövlətindən gəlirlər və İmam Xümeyniyə deyirlər ki, ABŞ dövləti tərəfindən 3 nümayəndə sizinlə söhbət etmək istəyir. İmam Xümeyni də onları öz görüşünə qəbul etdi. Fransa dövlətindən də nümayəndə o iclasda iştirak etdi. Onlar iclasa başlayan kimi İmam Xümeynini acı dillə təhdid etdilər. Biz sənə deyirik ki, İrana daxil olma, İrana qayıtma. İmam Xümeyni də demişdi ki, siz kimsiz ki, məni təhdid edirsiniz? Və onlar da İmam Xümeyni başlamışlar çox pis ədəbiyyatla təhdid etməyə. Fransa dövlətinin nümayəndəsi neçə dəfə onların sözünü kəsib İmam Xümeynidən üzrxahlıq etmişdilər və İmam Xümeyniyə demişdilər ki, əgər istəyirsənsə burada da bu iclası bitirək və bunları məcbur edək ki, buranı tərk etsinlər. İmam Xümeyni demiş ki, yox, qoyun sözlərini davam etsinlər. Onlar sözlərini dedilər, qutardılar. İmam Xümeyni bir cümlə dedi. Elə etməyin ki, sizin vətəndaşların qanını İranda halal edin. Və bununla da ABŞ nümayəndələri
böyük bir sükuta məruz qalıb, ondan sonra da İmam Xomeynidən siz belə iş görməzsiniz, siz çox alicənab insansınız deyə tərk etmişlər. Yəni siz baxın, təkcə hərbi güclə deyil. Mən bunu Pəhləviyə də deyirəm ki, İmam Xomeyni yaşlı bir kişi idi, texnologiyası da yox idi və bütün məlumatı da telefonla ona ötürülən məlumatlar idi xalqın daxilində. İrana daxil oldu və gəldi İranda inqilab etdi, İranın içərisindən. O Rıza Pəhləvi əgər həqiqətən elə fikirləşirsə ki, İran daxilində vəziyyət elədir ki, artıq xalq inqilab etmək istəyir və İslam Respublikasını istəmirsə və onun həqiqətən əgər bütün dünyanın kəşfiyyat agentlikləri ABŞ və İsrailə xidmət edir və ona əgər həqiqətən belə məlumat verilərsə, İranda inqilab potensialı var, o da gəlib İran daxilində İmam Xomeyni kimi inqilab etsin. Niyə durub xaricdən xalqa deyir ki, inqilab edin və mən gəlim özüm üçün rahat hakimiyyət qurum. Baxın, bunu deməkdə məqsədim budur ki, bunu qeyd etmək lazımdır. Təkcə hərbi güclə deyil, ideologiya da var. Yəni Ayətullah Xameneyi hal-hazırda o fitva məsələsinə vurğulamaq istəyirəm. Platformanın məhdudiyyətlərinə görə bilirsiniz ki, çox da açıq danışmaq olmur. O fitva məsələsinə mən vurğulamaq istəyirəm ki, Ayətullah Xameneyi təkcə İranın lideri deyil, Ayətullah Xameneyi bütün dünyadakı şiələrin başçısı, mərcə təqlidi və müctehididir. Yəni onun bir fitvası dünyada sizin üçün çox böyük bir hadisələr baş verə bilər. Və bunu da onlar açıq-aşkar bilirlər. Necə ki, bundan başqa Hürmüz boğazı var, Babul Məndəb var. İran əgər müharibə etmək istəsə, Amerikanın texnologiyası və hərbi üstünlüyünə baxmayaraq Hürmüz boğazını bağlaya bilər, Babul Məndəbi bağlaya bilər. Və bu iki dənə bağlamaqla bölgədəki ölkələrin neft quyularını, neft borularını atəşə çəkməklə dünya iqtisadiyyatını çökürdə bilər. Və dünya iqtisadiyyatı çökən bir zamanda artıq bütün dünya, o cümlədən başlıqda Çin olmaqla ABŞ-ın yaxasından tutacaqlar ki, bu nə iş idi ki, sən bütün dünyanı ona məruz saxladın. Çinlilər artıq bizim üstə möhkəm öz yumruqlarını vurub, kifayətdir, bütün dünyanı bu uzun illərdə siz gərginliyə və müharibəyə sürüklədiniz. Və bu gündən artıq bizim icazəmiz olmadan dünyada heç bir fəaliyyət edə bilməzsiniz deyə iddialar edə bilərlər. Yəni İranın o regional və regionu atəşə çəkən müharibəsi ABŞ-ın hegemonluğunun sonu kimi qələmə alınacaq. Necə? Çünki bütün ekspertlər bilirlər ki, o gələn donanmadakı gəmilərin heç birisi sağlam öz evlərinə qayıtmayacaq. Bu günlük bu qədər. Biz çalışdığımız qədər şübhələrə cavab verdik. İnşallah siz də Bulaq TV-ni paylaşmaqla, abunə olmaqla bizə dəstək ola bilərsiniz. Və bunu da qeyd etmək istəyirəm ki, siz əzizlərin şərhlərdə yazdığınız o gözəl sözlərdən biz həqiqətən ilham alırıq. Sizin dəstəyiniz və sizin o gözəl məhəbbətinizi görərkən biz bu yolda daha çox çalışmağa və daha çox aydınlıq gətirməyi özümüzə borc bilirik. Dualarınızda bizə əsirgəməyin. Allah amanda qalın, sağ olun.